otro y sadece ben bu cazeni verilmeyi ben təqdim edim. Dikkatse çatdırım ki, hər hadiselerle biz istemediğimiz kimi bizim de başımıza böyle bir hadise geldi ve bizim ister istemez çantalarımız aeroportta ya kaybolubdur, ya itibdir, ya da ki hələ gedişim. Buna arzum olur ki, siz öz böyüğünüzle bəşləyəsiniz. Deyir ki, ne güzel şair bir söz deyir. Bunu da size təqdim edirəm. Ondan sonra programı verəcəyik bizim Məhəmməd bəyə ki, Azərbaycan Radiosunun sədridir. Deyir ki, riyasız eşq-i məhəbbət eyyənə eşq olsun. Yaxşı yaman seçən, seçənlərin diqqətinə eşq olsun. Bayramı bayram kimi qeyd edən insanlara eşq olsun. Uşaqları eşq-i məhəbbətlə böyüdən ata və anaya eşq olsun. Bu programınla ana vətənlə körpü salan insanlara eşq olsun. Burada yığışıb bizim şənliyimizə 100 qat. Burada yığışıb bizim şənliyimizə 100 qat. 100 qat edən insanlara, yəni sizlərə eşq olsun. Bir, sizə bir yaxşı bir açıqlama deməliyəm ki, mənim şeirim burada bitdi. Hər halda deyir ki, dövləti yaşadan bir şeydir. Bilmirəm, kimsə bilir desin, mən deməyim. Kimsə bilir dövləti nə yaşadır? Ha? Dövləti yaşadan vergidir. Bəs uşağın kimdir? Uşağı yaşadan nədir fikir edirsiniz? Uşaqları yaşadan. Bəs buna da cavab yoxdur. Deyir, eşq-i məhəbbətdir. Bəs müğənnini, şeirdiyəni, sənətkarı nədir yaşadan? İki şeydir. Biri alqış, biri puldir. Pul istəmir, alqışınızı qurbanıdır. Çox sağ olun, çox sağ olun. Hər halda sizin alqışınızdır ki, hərdən adama qolqanat verir. İndi isə bizim Məhəmməd bəyi mən dəvət edirəm. Bizim Azərbaycan Radiosunun sədridir və bizim proqramı burada hər halda aparan və dəvət edən bizim müğənnilər. Buyur Məhəmməd. Çox təşəkkür edirəm. Əziz bəylər, xanımlar və dəyərli uşaqlar, bizim Novruz bayramı münasibəti ilə əlbəttə qarşıdan gələn Novruz bayramı münasibəti ilə hər təşkilatımızın, hər öz adından, hər radiomuzun kollektivi adından bir də ki, bu gecəni təşkil edən Səyahuş bəy şəxsən bir gecəni təşkil edibdir radionun köməkliyi ilə. Səyahuş bəyə də təşəkkür edir və gözəl alqışlarla bu gecəni Səyahuş bəy üçün. Çox təşəkkür. Bu gecə təbii ki, hər bir olduğu kimi gözəl vətənimiz Azərbaycandan, gözəl müğənnilərimizdən, Azərbaycanın xalq ulduzlarından biri Bahar Tutan bizimlə bərabər olacaqdır və sizin istəkləriniz əsasında bir unudulmaz gecə sizlər üçün yaşanacaqdır. Mən artıq bir sözüm yoxdur və programı aparan dəyərli Taymaz bəyə də təşəkkür edir və Taymaz bəyə çox sağ olun. Qəssə çatdırım ki, bu gecə bizim ən aktiv olan insanlarımıza mükafatlarımızdır. Daha doğrusu çox fikirləşdi ki, nə olsun bu mükafat ki, hamı üçün dəyərli olsun. Çox fikirləşəndən sonra biz yaxşı bir şey tapmışıq. O da əsil baldır, bal, həqiqətən də bal. Bu İsveçdə bizim
bizim soydaşlarımızdan bir İsveçliyle dost olduğuna göre bize eğri bal verildi. Elbette müfte yok bunu yine. Herhalde biz onu büyünlerim. Hem aktif dans edeyen insanlarımıza. Təqdim edildiği habelə istəsiz, bəyənsiz o adamlara ki aktifdir de her halde bal nəsib olmadı, onlar bizden alabilirler. Onun da qiyməti 200 korondur dövlət. Yani 2 novuz demək. Ama bir daha size bir söz demeyin istedim ki, bu balı Allah'ın bir günü uşaqlara vermeyin. Ha, arkadaşa dedim uşaqlara. Onun için, bu əsil olduğu için dikkatinizde çatdırım ki, çok değerli ve dağlı bir bal. Çalışın, burada aktif dans edin. Burada bizim hakimlerimiz vardı ki, dikkat edin, ahirde biz onlar ki, en aktif iştirakçı olublar ve dans edirlər, onları mükafatlandıracaq. İndi isə bizim değerli ve hörmətli Bahar xanımı mən səhnəyə dəvət edirəm. Çok sağ olun. Valla özümü kurduğumu ben de çok özgürlük hissedirəm. Ben aslında elə bir kök alırım. Ayda özgürlük üzümüme yaşayırlar. Sizi Allah var edersin. Harada yaşayırsınız yaşayın. Sizin canınız, qanınız Azərbaycandır. Öz şərəfinizə birinizə varmış eləyin. Mənim üçün yok, özünüz üçün. Her zaman bu güzel örneğimiz qoylara gələk, gözəl bitlərə gələk. Sizlerin qalbini fəth eləməyə gələk. Gözəl musiqidən ifade eləyək sizlə. Hoş olasınız, memnun olasınız inşallah. İnanıyorum ki bu gecemiz çok güzel olacak, yolda kalan olacak. En azından böyle bir yazın ilk elefeleridir, bahar gelip. İnanıyorum ki bugün sizlerin gündüzce zorluğunca musikler ifadeleyeceğim. Ama sizlerin her zaman var edersin. Ruhunuz bol olsun, harada yaşayırsınız yaşayan canınız salamat olsun. Benim için alkış gelecek ya yok. Yeah.
istəyirsiniz. Allah sizləri var eləsin, bizdən uzaqlarda olsanız belə bizim musiqini sevərək qəlbinizdə yaşadırsınız. Sizlər olmasanız bizim musiqimiz də təbii ki, kimə lazım olar? Mən istəyirəm ki, bizim aparcımız, deyəsən, həvalə yəni mənə səhnədə. Mən istəyirəm... Gecələr! Alqış gəlsin gecələrimiz üçün. Gecələr! Sonra bu masaya yaxınlaşacağım. Şəkil çox çəkiləcək yerə. Hansı musiqini istəyirsiniz? Hoş olsun. Yox, onu gələk mazəndi gətirəndik, ben bura. Özür dilərim istəyirsiniz. Vəfa xanım, onu da qeydə al. Özür dilərimlə bir gözəl musiqi bu masaya üçün gələcək. Amma mən hifa eləyəndə çox xahiş edirəm. Kim rəqs eləmək istəyir, buyursun səhnəyə. Sizin də bayramınız mübarək olsun, sizin masadan bir musiqi. Qara Girə. Əsl Azərbaycanlı qızı Qara Girə, Vəfa xanım. Mən sizin, sizin bayramınız mübarək. Mən heç vaxt masalara yaxınlaşmamışam heç bir məclisdə, amma burada o qədər qovmalıq gördüm ki, tam sizlərlə istənin biraz yaxın bir ünsiyyətdə olub. Sizin masadan musiqi. Meşəbəyi istəyir, bir də qadələr. Evi yoxdur, bu masaya güzəşdir, niyə iki musiqi buradan olacaq? Meşəbəyi, bir də qadələr. Şuşanın dağları, bravo, bravo, eşq olsun. Bizim bu xanımlar hansı musiqini istəyəcək? Bugün ayın uşaqlar neçəsidir? 16-sıdır. Amma xanımlar deyir, bugün ayın üçüdür. Dağlar qızı Reyhan, sizin də bayramınız mübarək olsun. Aha, o gün olsun bu balanın oyuna gələk. Nənəmin məlumları, mən bir qızmanı bilirlər, mən elə bildim bilmirlər. Sizin də bayramınız mübarək olsun. Ki o gecələri istədilər, o səslənəcək, başqa bir. İki masa üçün gecələr olacaq, təbii ki. Sizlərin də bayramını təbrik edirəm, təşəkkür edirəm. Mahnı. Yox, qərib deyilsiniz siz, qərib oğlanlar nədir, başqa bir mahnı. Analarımızın şərəfinə gələcək, ana laylası gələcək və bu gözəl xanımlar. Ay, ay, nə gözəl baladır bu, bu nə gözəl baladır. Allah saxlasın, toyunu görəsiz inşallah. Bu qala başlı qala. Siz bayramınız mübarək olsun. Təşəkkür edirəm. Sizin qəlbiniz çox istidir. Bura soyuq olmaqla baxmayın. Musiqi. Oy, bəlkə yardan xəbər var. Sizə mən yaxınlaşmışdım da. Əziz dostum. Sizin də bayramınız mübarək olsun, ay cavan oğlanlar. Siz, musiqi. Ürəyinizdən keçən bir musiqi. Yadınıza salın. Nədəndir? Baloğlan Əşrafoğlu repertuarından nədəndir? Bu gözəl qızlarımız. Salam. Çox sağ olun. Xoşlayırsan mənə mikrofonu? Amma qurbandı deyənmərəm, çünki bu mənə hədiyyədir. Mən də sənə bir başqa hədiyyə verərəm.
musiqi. Sarı gelin. Hansı sarı gelin? Bizim. Narodna sarı. Bravo, bravo. Muş olsun, bayramınız mübarek olsun. Çok sağ olun. Benim şu olsun da bayramdır çünkü ben baharam. Musiqi istirəm sizden. Çok sağ olun. Üçüncü dəfə gecələr. Çok sağ olun. Siz? Ola gecələr. Aha. Bizim bu gözəl xanımlar hansı musiqi olacaq? Şən musiqi olsun. Deməli, olsun. Gecələrdən sonra təbii ki, şən musiqilərimiz olacaq. Salatın, benim repertuarımdaki salatın, çok güzel. Burada salatın adında hanım var, var mı? Yoktu. Sizlerin şerefine geleceği geceler. Gelsin, geceler gelsin çünkü 3-4 masadan geceler isterler. Bir daha diye bayramımız mübarek olsun. Seneleriniz huzurlu olsun. Geceleriniz güzel olsun. Bak böyle bugünkü gibi geceleriniz güzel olsun.
Çok sağ olun ki, bak benim bu gözler çok eserim olan müslümanı çok sevirsiniz. Sağ olun, ben minnettarım size, başlayalım karşınızda. Teşekkür ederim. Ve diğer müziklerimiz, dansı müziklerimizi ki bizim tanımlar, bir tanımlar isteyirler. Belki ayardan haber var gelsin. Ben istedim, bilirim bunda hanımlarımız rəqs eləməyi çok sevdiler. Elə qayrım biz de həmçinin. İsteyeceğim ki sizlerle bir yerde burada, bu meydanda rəqs eləyin. Olar əziz hanımlar. Bravo, bravo.
tez kesək. Siz yavaş-yavaş səsi tənzimləyin, mən də yavaş-yavaş oxuyorum. Elə oxuya-oxuya, yavaş-yavaş tənzimləyin, xanımları gözətmək olmaz. Thank you.
Ben sizi dost olacağım, sonra da ben de olacağım. Gelsin bu sefer. Thank you.
Ham, burda İsveç.
Maaş deyil, hər halda mən səhv diqqətə çatdırım. Kimsə sizin içindən Azərbaycanca şeir bilirmi? Qırmızı giyən Azərbaycanca şeir deyə bilər misən? Nej, se på svenska vad sa han? Hur? Zemin de bu Sara Hanım. Vad säger ni för något? Nej, jag kan inte. Kimse şehir bilirim. Azerbaycan'da. Bilir misin? Yok, inte siz. Hər halda bir böyük mükafatı əldən verirsiniz, əgərsə şiir deyə bilmirsiniz. Abişka, Abişka dinə. Sara bilirik. Bir. Sara bilir. Bərabər. Bizim bu Sara bilir. Bir. Oldu da, bir, iki, üç, dört, beş, altı, bir, iki, üç. Merhaba. Bir, iki, üç, bir. Ay pipir kankırız, gözlerim mercan kır. Sen de tezden durursan, kışkırıp banlayırsan, koymuşsan yatmaya, ay pipir kankırız. Çok sağ olasın, teşekkür ederim. Sağ olasın. Hər halda bu Sara xanım görür ki, yaxşı şeir bilir, bunu mükafatlandıracaq. Bizim ilk mükafatımız Sara xanıma 20 koron pul olacaq. Yaxşı deyil, hə? Bəs 20 koron Sara xanıma veriləcəkdir. Siz də şeir demək istəyirsiniz? Yaxşı. Diqqətinə çatdırım, siz də şeir deyən yoxdur. Abişka bilir, el bilir ki, sən qarın. Oldu. Bir kapağını bir yerde misin? Ha, evi yok canım. Bunda el bilir ki. El bilir ki. Sen benimsen. Sen benimsen. Yurdum yuvam. Yurdum yuvam. Meskenim sen. Meskenim sen. Anam doğma. Anam doğma. Vatanım sen. Vitamin sen. Aylarım çöpü canlar. Azərbaycan, Azərbaycan. Azərbaycan, Azərbaycan. Gələ. Oldu. Diqqətsiz çatdırım ki... Başlayın, elə bir nəyəsə mən yaxşı bulmuyorum. Diqqətsiz çatdırım ki... Ab, gəlmədi ki. Salam. Sən adın nədir? Nərgiz. Nərgiz, şehir bilir misən? Hə. Şehir de görəm. Doşan, doşan, adoşan. Kaşmadıyan adı oşan, kaşmadıyan seni. Tutarlar. Tutarlar. Seni seviyorum. Sevirsen? Ha. Ha? Derse giden. Derse giden bu uşak, çiftimiz üstte uşak. Sürüştü birden bire, üzüldü birden bire. Uşak durup neyledi, buza bile söyledi. Sen ne yamansan abuz, adam yıkansan abuz. Az gelir ömrün senin, yaz gelir artan gelir. Ahıf suya dönersen, axıb çaya gedərsən. Aferin, çox sağ olasın. Alo. Diqqətcə çatdırım ki, bizim bu balaca qızımız da mükafatlandırılacaq. İndi hər halda mən bu uşaqları çağırmadan öz ana dilimizdə bunları şeir ya bir söz sormadan məqsədim var idi. Məqsədim də bu idi ki, bizim burada Sevinç xanım vardı. İndi mən özüm çağıracağım burada. Özünü təqdim eləsin. Artıq bu qırmızı donlu xanım da Sevinç xanımın şahidlərindəndir. Ana dili dərs oxuyur. Bildiyiniz kimi, hər məktəbdə ən azı 3 nəfər Azərbaycanca uşaqlar olsa, artıq onlar ana dilində oxuya bilərlər. Bu, lütfən,
Əgərsə bir məktəbdə uşaqlarınız gedir və orada başqa azərbaycanlılar vardı, orada gedin və ana dilində onların istəyin ki, öz ana dillərində dərs oxuya bilsinlər, daha doğrusu oxuya bilsinlər. O ki, lütfən, bir belə uşaq var burada, biz sizdən istəyirik ki, əgərsə istəyirsiniz uşaqlar,